99 min ilkin ödəniş. Elmlərdə hər gün qarşısından keçdiyiniz o məşhur binadan satışa mənzil çıxardır. Özü də bazarın ən yaxşı təklifini. Keçək mənzillə tanış olaq. Bakıda çox az hallarda mənzillərdən Xəzər dənizinə bu cür panorama olur. Və keçək mənzilin daxilinə tanış olaq. Qeyd edeyim ki, mənzilimizin sahəsi 97 kvadratdır və təmirsiz təhvil veriləcək. 3 otaq studiya tipindədir, lakin mətbəxi ayıra da bilərsiniz. Qonaq otağından mətbəxi göstərirəm, buradan ayıra da bilərsiniz. Birbaşa vitraj pəncərədən eyvana çıxış var və şəhərə möhtəşəm panorama var. Buradan isə birbaşa elmlərə 3 dəqiqə piyada məsafədir. Giriş hol hissəmizdir. Giriş qapısı, geniş dəhliz dolabı yığmağa yerimiz var. Proyektlə tanış eləyim. Burada bizim yerləşir yataq otağımız. Qarşıda isə bizim yerləşir ikinci yataq otağımız. Pəncərələrin hər biri tam vitraj pəncərədir və evin ən böyük üstünlüyü tavanın hündürlüyünün 4 metrdən çox olmağıdır. Bu təmirdə sizə çox avantaj verəcək. Hamam sanitar qovşaqsa tam ayrı-ayrıdır. Göstərirəm sizə sanitar qovşaq və hamam otağı. Dəyərli izləyicilər, bu mənzilin ən böyük üstünlüyü hazır daxili ipotekada olmağıdır. İlkin ödəniş 99 min manat. 10 il ərzində aylıq 3307 manat ödəməklə bu mənzilə sahib ola bilərsiniz. Nağd dəyər isə 329500 manatdır. Ətraflı məlumat üçün mənimlə əlaqə saxlaya bilərsiniz. Sağ olun.